canıma döyüşən üzvəyir. Cənab sədir, bildirmək istəyirəm ki, bilməz bu köçü kimi, dövlətçiliyim kimi, yəni mənim dövlətçiliyim var, ulu öndər, Heydər Ərizoğlu Əliyevimizin göstərdiyi yolla gedən bir şəxs kimi, vətəndaş kimi, Ali Başkomandan Cənab Prezident İlham Heydərovu Əliyev bizə göstərdiyi yolla gedən kimi, bir insan kimi, bu yolla dönəsi də dövlər, məcburi köçünlərə yaranan problemlərə də bir vətəndaş kimi öz dəstəyimi verəcək. Bildirmək istəyirəm, hal-hazırda Pandənin aparatında işləyən bəzi keçmiş məlumlar, təqribatlar yaradır. Təqribatlar da ondan ibarətdir ki, yeni gələn kontədə işləyən əməkdaşlarla şöbə müdürlük bunlara imkan verirlər, özlərini keçmişində nə üsullarla işləyiblərsə, o üsullarla da davamiyyəti gelir. Hal-hazırda da bu faktlarda göz qapanırlar. Mənzil Kommunal Departamentinin müdürü yoxsa direktoru Rasim Tavuzadə, biz onu təriflədik ki, yeni gələndə biz təriflədik ki, var olsun, haqqa qalətin bərq edəcək. Rasim Tavuzadə də köhnə, yəni burada köhnə sistemlə gedir, köhnə sistemlə ondan ibarət ki, qeyri-qanunsuz iş iştahları açırlar, mənzillər, mənzil kommunal departamentlə ayrılan büdcəni haray istifadə edirlər, onu da məlumat vermirlər, məcburi köçkünlərə də burada müraciət edir. Məcburi mənim bacılarım, anılarım, məcburi köçkünlər dövlət komitəsində ünvanılan məktubların və ərizələrin xahiş edirəm, surətin də aparata yollayın. Yəni ki, aparatın burada olan ərizələrdən xəbəri yoxdur. Yəni, aparatın xəbəri yoxdur. Qarşında məzuni köçkünlərin dövlət komitəsini maddi vapur binada yerləşir, dövlət komitəsini aparatında işləyən keçmiş məmurlar Sənan Hüseynov, Toy Cövqətli, hal-hazırda mənzil kanunlar departamentin yeni təyin olmuş departament Rasim Tavuzadədir və köçürmənə bağlı komissiyanın keçirmiş əməkdaşları. Hazırda onların işləri araşdırılmalıdır. Mən də bir vətəndaş kimi araşdırmışam, cənab sədir. Sizə də deyə bilərəm, nə proseslər deyilir. Cavabınızı da gözləyirəm. Biz sizə dəstəyik, ay edir, haqq ədaləti bərq edir. Haqqla ədalətlə. Bir məcburi köçkün kimi və bütün məcburi köçkünlərin adından da bunu sizə deyirəm. Ay edir, bizə dəstək olsun. Belə məmurlar da buranın tənziyyəsidir. Bura obyektiv işləsin və dövlətin qanunlarıyla işləsinlər və bunların dövlət qulluğu var, yoxdur, orada biri gətirir, bank işçisi gətirir, qoyurlar məcburi köçkünlərin problemləri. Ya bank ara məcburi köçkünlərin problemləri, özü problemləri, özü dəhşət dərəcədə problemlər, bunu da yaradır, bu qulluğuna keçirilir. Hal-hazırda da neçə il, 20 illərə yaxındır, 15 il, 10 il işləyən məmurlar. Bunların hamısını buradan uzaqlaşdırmaq və gənc kadrlar, perspektivli kadrlar, məcburi köçkün, qədrin bilən kadrlar. Yəni ki, hal-hazırda da dövlətimizin rəhbərliyi, Ali Başkomandan Cənab Prezident İlham Heydərovu Əliyev və hörmətli birinci vice-prezident Mehriban xanım Əliyeva bizə dəstəkləyir, bizim məcburi köçkünlərə dəstəkləyir, biz alqışlayırıq və dövlətimizi də dəstəkləyirik. Bu binada bu məmurları təmizləmək lazımdır. Gecdir, özəkdir, insanların arasında söz-söhbət yaradılar, xaos yaradılar bu insanlar. Mən bunu bir fakt kimi deyirəm sizə. Qovu parkda da baş verən liflər işləmir, su gəlmir. Bunu məcburi köçkünlər mənə deyir. Bu mənzil kommunal departamentin nəyə baxır, nə işləyir, bunlar neynəmək istəyirlər, məqsədləri nədir? Cənab sədir xahiş edirəm, mənim müraciətimi də qəbul edəsin. Mən bir daha da qayıdacaq. Var olasınız, uğurlasınız.